Poi Ramo Fale sa come tu. Vento così, così tanto. Müharibə veteransınız. Müharibə veteraniya. Hal-hazırda Göygöl rayonu sakinisiniz, elə mi? Göygöl rayonu sakiniyəm. Aha. Latviyada, Litviyada, Estonya'da olmuş. Döyüşmüsünüz? Döyüşmüş. Müharibə veteransınız, evet, aha. Buyurun. Müharibə veteran. İndi hal-hazırda sizin 100 yaşınız tamam olur. Ayın 15-i. Evet. İyul ayının 15-i sizin 100 yaşınız, 100 illiyiniz tamam olur. Evet. Bu barədə sizi Göygöl rayonundan heç sizi sizinlə maraqlanıblar mı? Göygöl rayonunda. Maraqlanmalı maşın verdim. Aha, bir dəfə maşın veriblər. Aha. Quzu qələbədən 1 manat aldı. Aha. Sonra? Hayır. Bu 100 illiklə bağlı sizi araşdırıb axtarmayıblar? Yox. Yüzilliklə bağlı sizin heç maraqlanmayıblar. Aydındır. İndi sizin hal-hazırda 100 yaşınız tamam olur. Allah sizə ömür versin, Allah sizə can sağlığı versin. O döyüşlərdən bir xatırlama eləyərsinizmi? Döyüşlərdən, vuruşduğunuz o illərdən xatırlama eləyərsinizmi? O Latviyada danışırsınız, döyüşlərdə olmuşsunuz. Latviyada, Litviyada, Estoniyada. Döyüşdə olmuşam. Olmuşuz. Dayı, sizə yenə də uzun ömür, can sağlığı arzu edirik. İnşallah, yəqin bu ictimailəşəndən sonra, yəqin dövlətimizdən də sizə diqqət qayğı göstərirlər və yuxarı rəhbərliklərdən də Göygöl rayonuna, Göygöl rayon icra hakimiyyətinə məlumat verirlər ki, sizinlə maraqlanarlar, sizə diqqət qayğı göstərərlər inşallah. Sağ olun. Deyəcək sözünüz var mı? Sağ olun. Sağ olun. Allah sizə ömür versin.